desə ki, Əli Həsanovdan, Rəmimz Mehtiyevdən 5-ci kolobdan danışmıyax. Nə qədər kənara dursan da, ancaq gündəm elədir ki, informasiya gəldisə mütləq ohaqda danışmalısan. Mehtiyevün küləkəni Şəvələndəki villasını 1 milyon 300 min, 300 minə satır. Burada açıqlamasını istəyirəm verim. İlham Əliyevin Ə, yəni bu Ramizin Kürəkən İlham Əliyevdən gəlir söhbət. İlham Əliyevin nəzarətində olan biznesə daxil olan obyektlər büdcəyə vergi verməyiblər. Ötən ildən başlayaraq Vergilər Nazirliyinin əməkdaşları İlham Əliyevin çoxsaylı biznes obyektlərində araşdırmalara başlayıb. İlkin olaraq 4 milyon manat verginin büdcədən yayındırıldığı üzə çıxıb. Rəqəmə baxın Sərdar bəy, hələ ilkin olaraq 4 milyon Bu adamın 10 dəfə artıb biləcəyi ehtimalı da var. Verilən məlumata görə İlham Əliyev təyin olunan cəriməni ödəmək üçün 1 ay vaxt istəyib. Eyni zamanda gələn məlumatda deyilir ki, o nəzarətində olan varidatı tələm tələsik öz gənin ikiləşdirməyə çalışır. Ölkənin 4 bir tərəfinə səpələnmiş malixanə və villaları da dəyər-dəyəməsinə sataraq pulları xaricə çıxarmağa çalışır. Ha, bu durmadan pulları Azərbaycandan xariciyə çıxarır. Torba-torbadaşıyırlar, qatar-qatar daşıyırlar. Heç bə. Orasını bildirməyə. 1-ci o informasiya da nə var, bax da. Bu informasiyə belə baxacaqlar. Ötən ildən yoxlamalar başladı. Ağaboy ölkənin ən azı İlham Əliyevin prezident olduğu dövəm var. 18 il. 19 ilə gedirmi? 19 ildə niyə ora yoxlanmırdı? indi yoxlandı. O zamanın vergi naziri, o zamanın bax o ərazinin vergilər. Buların hamısı niyə çarmıxa çəkilib? Bir, indi bu şin bu tərəfi var. Siz kürəkərin adına baxın. İlham Əliyev. İndi təsəvvür elə, o abiy xəttər zətdə necə yarana? Təsəvvür elə ki, Ramiz Mehdi götürür, zəmrur, 프랑kəsə deyir ki, başçıya icra basına. İlham Əliyev orada atacaq. İlham Əliyevə orada abiy tikiləcək. Toğunmadaym. Avadanayım, xəllə yoxdur ki, götürə İlham Əliyevə, e, prezidentə, e cənab prezident, burada belə bir xəbər gəlib. Ramiz Mehdi də yalan danışır. Ha, gördüyün o necə qurub. Adamın kürəçənin adı təsadüf deyil, ha, İlham Əliyevdir. Çünki Ramiz Mehdiyevin ökmüşdüyən oluqda bunu biz bilirik, düzdürmü? Ramiz Mehdi ev götürbəçə deyir ki, orada filan ərazisi var, onların boşaldın, orada İlham Əliyevə həz e. evet, olacaq. Dərhal işətdi. Ha. Orolara çox vaxt da niyə getməyiblər bu vergi orqanlarıca? Soruşublar kimindir? Həm Əliyevindir. İndi nə bunun Rəmim Mehdi və Zəhmur məqamı var ki? Duvar, şansı var. O zaman müştər xod gedəcək ki, doğru gedəcək ki, ora İlham Əliyevin şəxsən prezidenti İlham Əliyevin olacaqsa belə vergi orqanları gedib orada işini görəcək. Problem odur. Ha? Hə? İndi bax oxuyuram da deyir ciddi keçən ildən verdiy yoxlamalar. Bəs keçən ilə qədər nə var idi orada? Bəs Sərdar Əli bəyinin o gün dedim də qapı dördü şığını gətirib dedim. Şığını gətiririk tay, qapı aç, düzdür? Hə? Mənim orada olar-olar aşağı-yuxarı 30 manat, bəlkə 20 manat aylıq borcuna yığılıb bilmirəm. Nə ay baxdı qançanə yazdı. Işte. 20 manata görə Sərdar Əli bəyinin şığını hücranla kəsən oğlanlar nə? Baş bu 4 milyon, 5 milyon borca kim göz yumur? Niyə yumurlar? Onu araşdırmaq lazımdır. Yoxsa bu gün Ramiz Mehdiyevlə ləçələmək, zaten Ramiz Mehdiyev ömrü boy ləçər olub. Ramiz Mehdiyev üstünə getmək, Ramiz Mehdiyev xox gəlməyə, xod getməyə nə var ki? Məsələ odur. Problem onda deyil ki, e, o ya da vergi ödəmir. Problem ondadır ki, niyə 18-19 ildə 20 ildə nəhayət kolor və gedən daddan çenar olublar. Nə olsun Ramiz Mehdiyevün körəkandır. Nə olsun ki bu Nadir Həməliyevdir. Nə olsun ki bu, nə bilim bax belə ıı, orada, burada onun vergi orqanı var, ərazidə obyekt var. Hə, eh, obyektlər mütəmadi aybaşı gərəkirsə o qanun tələb elədi vaxtda vergisini ödəməlidir və hər mütəmadi də gələn yoxlamalar yoxlayıb sonra qiymət verməlidir. İndi 18-20 ildən sonra gəlibsən ki, bax burda 4 milyon dəyirmi var. Nə sə o 4 milyonun ha? İndi heç kim niyə almayıblar? Bəli, indi heç kim niyə soruşmuyublar. Bax özləri qeyd edirlər Şirəlanda 1 milyon 300 minə satırda. Bir millət vəkili olmuşda bu İlham Əliyev. Bu millət vəkilində, vəkilində olub, bəli, milyonluq malikənlər hardadır? Hardadır? İlməşim, bir daha deyirəm, bunun adının İlham Əliyev olmağı belə təsadüf deyil. Təsəvvür eləcəm, Əli İmaməliyə, xoşbəxtəm. Məçi, başçı deyirəm, pek qulaq as. İlməliyev orada atdı ki, başçının o imkanı yoxdur. Gətirə telefonda cənab prezident, belə bir məsələ var. Bu sizin adınızdır, mən bilib. Və nəticə də budur. İndi gəlib təzədən o qərarlar filanlanıb, qapılar bağlanandan sonra düşdü, 4 milyon var. Amiz, borcu var. Təkcə Ramiz Mehdəvin körəşəndən borcu yoxdur. bütün devlet aparatının, hükümet, devlet erkanının, bütün hükümet üzvlerinin, bütün bunların hamısının milyonlarla borcu var. Hamısının. Bu boyda villalar titrendi. ben o vaxt deyirdim, yazırdım bu vaxtı. Kişi, təkcə bu villaların, bu şartlıq evlərinin, bak bu kadar ki var ya bu ölkədən, mərasim evləri, hamısı da bunların da sadəcə bunların normal açıq pulu, qaz pulu, vergisi ödənsə, torpaq vergisi filan, bu ölkədə heç e, o kalan işlemel ehtiyac yok da ödənər hamısı. Yok da, bunlar 30 ildir bunlar heç kimə seçim ödəmir. Orduda yazıq milləti belə, ya qiymətləri qaldırıblar, ya da qapı döyürlər, tez elə yaşığın burnu verdi kəsərəm. Kəsilir be, mənim işığım bəzən 3 manata görə kəsilir məqdarlar olub, 3 manata görə. Kəsib gediblər. O da mənəm indi kişkilə bağırıb gedirəm özüm açıb düzəldirəm. Bu vətənimdə şon əl vurammaz axı, bildin? Bu ölkədə deyirəm, bir daha deyirəm, şəhid demir, qazı demir, bax əl demir, nə demir? Əla gədirlər üzün tutma, borcu var 1 manat kəs, borcu var 3 manat kəs, borcu var 5 manat kəs. Əmilyonlarla pul orduda yatır, bir adam yaxın getmir. Nəticə itibarlıda o bayaqdan haqqında danışdıqımız proses bu yerə gətirib çıxıran budur. Bunlar öz-özünə öz başına belə ki, kimdir, nə olsun, qramız mədəvi görüşlər oldu bu. Niyə bu günləri odamların istəyəm eee çakanın çakanlar bunlar çeyn Bu vəziyyət belə bir vericiyə yığılmır. Nə soruşsan yoxdur. Sadəcə e, o gün ona görə soruşurlar. Əgər elə verir ki, 200 min saxta pensiya tapmışam, düzdür? Ə 200 min saxta pensiya verilən ölkədə ən azı 200 adam güllələnməlidir. Dərisi soyulmalıdır 200 adamın ən azı. Hə 2 adamı töhmət də verirmi be? Amma 200 adamın evin yıxdılar. O adamlar da indi pul verib, can bazar açıbsan, onda belə demirmi? Ya pazardan alma ama zamanında. şimdi de birazdan gene o prosesi kaytarırlar rahat olun. Biraz daha olacak. Bakın. Pazardan alma alırsan. Pazar satır gittin aldın gittin. Almanın aşağıları yedi tutardı. Bir de ha. Üçünden beşinden sonra geldiler ki. Filanın cilde alıp yediğin alma. Kanunsuz olur. Ben ne var pazardan ben gibi alma almışım. Pazar açıp pensiyonu satıplar bunlar. Bunu bilmediler. O de vergi organlardı filan yoklamalardı. Bunlar haraya bakıplar. 200 bin adamın adama saxta gerçəkdən saxta pensiya verilibsə, azı 2 u yadamın dərisi soyulmalıdı, abi edam olunmalıdı, azadlıq meydanında asılıb bütün milləti öyrəyə yığıb görkələmək lazımdı. Amma 2 adam belə töhmət almır. Əvəzində kimlərin canı çıxır? O yazıq bədbaxt, indi doğrusu ilə yanlışu ilə rüşvət verib özünə pensiya almış adamların canı çıxır. Nədir bu? Nə oyundu belə? İndi düşüb lər, Ramiz Mehdi bin Çurəçanı vergi vermədi. Əla, sonra bu qədər obyekt var. Qoruma söyünə onun nəmləri var, milyonluğu var. Aç e, canımıza zər var, verən var. Və niyə qorudunuz? Bu qanunsuzdur sadəcə. Uluma niyə imkan veribsiz? Yox, qanunluysa cəmaatdan nə istəyirsiz? Bəli, Ekologiya Təbiət Sərvətləri Nazirliyində də audit yoxlaması keçirilib, orada da açarlar korrupsiya. Ha, qardaş, korrupsiya olmıb axı dedim. Baxın, bu ölkədə korrupsiyada, rüşvətdə bu gün nə qədər güdür, o dayanmır be. O bir ölkədə Korrupsiyaya qarşı mübarizə idarəsi yaradılır. Yaradılırsa, deyilmi? Burada korrupsiyaya artıq yer yarandırılır. Və ən böyük korrupsiyanı da korrupsiyaya qarşı mübarizə idarəsi məşğul olursa və o korrupsiya idarəsinə rəhbərlik edən adam adam ən böyük korrupsiyanın sahibi olan adam, sordu da gətirib ölkənin təhlükəsizlik xidmətinin başına oturdurulursa, o zaman alacağın e, o, o pay və gələcəyin yer burasıdır. Bu qədər yani, bu, bu 50 dəfə deyilik, milyon dəfə danışılıb. Bir daha deyirəm. Bax, nə olsun, adam Ramiz Məkmədovun kürəçanı olub. Zamanında belə obyektim var, mübarət. Vercini ver. Bunlar da elə belə olmuyor, bax. O vergi əslində bunlar verginin bir miqdarını da veriblər. Bax, o vergi adi vergi və fəqət deyil. Nə belə Lexusla gəlir, gedir. Hardan alır? Onu harda verir də? Çarona bir Lexus verir. Der, bu obyekt tanımam. O da çıxıb gedir gündə 18 dəfə sonra gəliblər ki, adam da letsü köynəlib, satılıb, adam da heçbəs ki, o vaxtı köynəlib, onun adı. Hə bu dediyimiz zehniyyət də zehniyyət bu ölkəni qurmağa, dağıtmağa gəlir. Dağıdırlar bu ölkəni, məhv edirlər bu ölkəni, qırırlar bu milləti. Öldürürlər acınla öldürürlər, susunlar öldürülürlər, namussuz edirlər, əxlaqsız edirlər, mənəviyata təcavüz olur, əxlaqa təcavüz olur və göz görə görəyirlər bunu. Günün gün ortasında edirlər bunu. Eh, qaldım dəndə də ki, bu əxlaqsızlıqdır, xoşlarına gəlmir. Günün yortaçağı tələylə ölkədir. Deyirsən, siz oğrusunuz, xoşlarına gəlmir. A qardaş, sən oğruba məndə deməyim də, ha?